إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما فإن أصدق الكتاب كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد sevimli Müslümanlar en birinci özüme ve size Allah'tan korkmayı tavsiye ederim. Ve sonra Allah Teala'nın nimetlerine şükürler olsun. Allah Teala bize büyük nimetler verip emnamanlık, hidayet, İslam, Kur'an ve onların hamısını değerlendirmek lazımdır. Ne kadar ki fırsattır. Ve Allah Teala'dan istiyorum ki Allah Teala bu nimetleri daim etsin. Ve sonra sevimli Müslümanlar, İslam dini muhabbet dinidir. İslam dini biz Müslümanları, yani kardeş eliyibdir. İrgünden, renginden asla olmayarak, dilinden asla olmayarak bizi kardeş eleyen bu dindir. Yani bizim hamımızın birleştiren ve kelimemizi, saflarımızı ve kalplerimizi birleştiren bir dindir. Ha vaxt ki bu dinden uzaklaşsa nifretler, kinler ve hasadlar çoxalır. Eğerleri bu nimet gedersa, kardeşlik de gider. Ve bir cesad kimidir Müslümanlar? Eğer cesadda bir xəstəlik, bir problem olarsa, bütün cəsədə təsir eləyər. Və bu cür fəsadlar müsəlmanlar arasında olduqca, əlbəttə ki, bu fəsadlar olduqca bu cəsədə də təsir eləyir və ümmətimizə təsir eləyir. Və ona görə də bu qardaşlıq, bu neymət getməsin deyə və Allah subhanahu teala bu haqda bizə xəbər verib və bu yani bunlara delillerle, sübutlarla bu kardeşlik, bu muhabbet, bu birlik, bu hayır ve bir aralarında mehribanlık, güzelliği hakkında. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, Dabbe ileykum da'ul umem qablakum. El-hasadu vel-bagda'u vel-bagda'u hiyel-haliqa. La aqulu tahliqu şe'ara velakin tahliqu d-din. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, sizden evvelkilere de olan hastalık size de gelecekti. Sizde de olacaktı. Kin ve nifret ve birbirimize kıskançlık. Ve nifret dini aparır. Yani aparır. Demirəm ki, başı qırxanda saçı silirsen, qırxırsan baş temizlenir. Demirəm ki, yani başı qırxmada. Halika, yani qırxma mənasındaydı, temizleme. Dini aparır. Tasavvur edin, nifret etmeyi insandan dini aparır. Ve وَفَسَادُ ذَاتِ الْبَيْنِ هِيَ الْحَالِقَى اَيْ الْحَالِقَةُ الدِّينِ Resulullah sallallahu aleyhi ve sellem başka bir hadisinde, hadis şerifinde buyurur ki, iki nəfərin arasında olan fesad nedir? El-Hâliqadır. El-Hâliqad nedir? Nedir? Dinin getmesidir. Ve bunlar hamısı neye göre olur? Ha vaxt ki, bunları insan bilmir, dinden uzaqlaşır ve dindən uzaqlaşanda insanın qəlbinə xəstəliklər çökür. Əsas da ən birinci dünyaydı, dünyaya görə. Dünyaya görə bunlar hamısı gəlir. Və aralarında nə olur? Çoxalır kinlər, küdurətlər, nifrətlər və bir-birinə qarşı olan bu cür mütəllər çoxalır. Və Allah Teala isə bizə şəriətimiz, dinimiz bunu nə deyir? Əksini, yəni bizə müsəlmanları qəlblərinin birləşməsi üçün nədir çağırır və mehriban olması üçün bir-birinin arasında islah olması üçün
فاتقوا الله وأصلحوا ذات بينكم وأطيعوا الله ورسوله إن كنتم مؤمنين. Bir Allah'tan korkun ve Allah'a ve Resuluna itaat edin. Eğer müminse Allah'a ve Resuluna itaat edin. Hadi fettakullaha ve aslihu zate beynikum ve aranızda olan münasebetleri düzeltin. Yaxşı olsun. Hem insan özü çalışmalıdır birinci. Yani esas mesele insanın özünde olmalıdır. Niyetinde olmalıdır. Çalışmalıdır ki ne olsun? Xeyr olsun, mehriman olsun Müslümanlar. Birinci insan qalbi qalmıyor. İkinci de etrafdakiler de buna çalışmalıdır. Ve həmçinin لَا خَيْرَ ف۪ي كَث۪يرٍ مِنْ نَجْوَاهُمْ اِلَّا مَنْ اَمَرَ بِصَدَقَةٍ اَوْ مَعْرُوفٍ اَوْ اِصْلَاحٍ بَيْنَ النَّاسِ وَمَنْ يَفْعَلِ ذَٰلِكَ بِتِغَى مَرْضَاتِ اللّٰهِ فَسَوْفَ نُؤْتِيهِ اَجْرًا عَظ۪يمًا. Allah subhanahu teala buyurur ki, aranızda danışmağın, fıçıldaşmağın xeyri yoxdur, hansılarda ki zarar var. Ama eğerleri sədəqə vermək, yaxşı işler görmək, araları birləşdirmək, mehriban etmək üçün kim Allah üçün bunları eləyərsə, Allah Teala ona böyük bir savab verir, əcr verir. Ve hansılarda xeyri yoxdur, o ki məsələn, burada oturur, danışır, onun sözünü buna çatdırır, fıçıldaşma, yani bunlarda xeyri yoxdur, bunlarda zarar var. Ama hansılar ki otururlar bir, məsələn, bir məsələ üçün, bir-birinə kömək etmək üçün, bir-birini islah etmək üçün, bunlar xeyirlidir. Onlara da nədir? Əcr vardır. Vəs-sulhu xeyir. Deməli, münasibətlər isə xeyirdir, deyir Allah Subhanahu taala başqa bir ayət-i şərifdə. İnnəməl müminuna ixvatun fəəslihu beynə xəvəykum vəttəqullaha ləalləkum turhamun. Həqiqətən də möminlər qardaşdır və qardaşlar arasında nədir münasibətləri düzəltin. Ki Allah Teala sizə rəhm etsin. Və cəzâu səyyətən səyyətun misluha fəmən qafə əvəsləhə fəəcruhu aləllahi innəhu la yuhibbu zəlimin. Pisliyin nədir? Müqabili pislikdir. Kim bağışlayarsa və araları düzəldərsə Allah Subhanahu Teala ona əcr verər. Allah Teala savab verər və Allah Teala deyir zalimləri sevməz. Ve gördüğünüz bu ayetler, bu ayet-i şerifler onu gösterir ki, araları düzeltmek lazımdır. Ve insan çalışmalıdır buna. Bunun faydası yoktur. Ve bu meselelerden birisine de odur ki, hemçinin bunlar ayrılır, yani yaxşıyla pis. Ve Allah subhanahu teala elbette ki zalimleri, fesat töyredenleri sevmez. Fesat töyredenlerin cəzası ağır, islah edənlərin müjdəsi, əcri isə çoxdur. Afdalus sadaqati islahu zətəl beyin. Afdalus sadaqati islahu zətəl beyin. Deməli, ən gözəl, əfzəl sadaqə deməli, nədir? İki nəfərin arasını birləşdirməkdir, münasibətləri düzəltməkdir. Yəni, sadaqə özünüz bilirsiniz, böyük savabı var sadaqanın, insanın. Və çox Allaha yaxınlaşdırır və s. bunlar haqqında bilirsiniz. Və ancaq ondan da əfzəli nədir? Hansıdır? İnsanlar arasında nədir? Münasibətləri düzəltmək. Ələ xubirukum bi əfdali min dərəcəti siyami və salati və sədəqati. Ey məkənə min zəlikə nafilətən lə fəridətən. Qalu, bələ ya Rasulallah, qalə islahu zətəl beyin və fəsadu zətəl beyni əl-həliqa. Deyir, sizə xəbər verinmi ki, ən gözəl əməli xəbər verim hansıdır? Savabda, namazdan, sədəqədən və orucdan üstün olan, yəni bunlar sədəqə, namaz, oruc nafilələrdən gəlir, fərz namazlarından getmir. Məsələn, kimsə ki, durur nafilə namazı qılır, könüllü namaz qılır ki, savabı çoxalsın. Nədir bu, ondan da, yəni ən əfzəli hansıdır və yaxud da sədəqə verir ki, savab qazansın, ondan da ən fəzilətçisi hansıdır? Yani insanlığa arasını birləşdirmək. Və islahu zətil beyn və fəsadu zətil beyn əl-həliqa. Yani insanlığa arasını münasibətləri düzəltmək. Ama onların arasında fəsad dalmaq dinin gedməsidir. Və ona görə də ən birinci bulanın səbəbi nədir? Şeytan. Şeytan insanın qəlbinə girir və fəsad törədir.
Və Allah Subhanahu taala bizi islah etsin, Allah taala qəlbimizi birləşdirsin. Və qulu qavli hədə və əstəğfirullah əl-azim əli və ləkum və lisəl müslimin min kulli zəndin fəstəğfiruhu innəhu huvəl ğafurur rəhim. الحمد لله الذي أرسل رسوله بالهدى ودين الحق ليظهره على الدين كله وكفى بالله وكيلا أحمده سبحانه وتعالى إقرارا به وتوحيدا أما بعد سمعنا الأسلام عزيز مسلمانlar bu cür mü yani gördüğümüz kimi bunlar hamısı yani kalpleri ıslah eləmək lazımdır ve fesat törətmək zarardır ve bunlar hamısı şeytanın yani fikirleridir, şeytanın yoludur. İnsanları deməli, qəlbində əgər bir-birinə qarşı kin, küdurət varsa, bu davam edir. Hətta uşaqlıqdan belə olsa görürsən, böyüyür, ölənə kimi bu ədavət davam edir. Yani bu cürm olmaz. Bugünləri xüsusən də qeyd edin ki, yani qiyamət günü bilirsiniz ki, fəsad çoxalacaq. Və qiyamət günü bilirsiniz ki, elm azalacaq, dindən uzaqlaşır insanlar. Və var dövlət çoxalır, dünya üçün yarışmaq çoxalır. Və ona görə də bu fəsadların çoxusu artır. Və həmçinin bu fəsadlar müsəlmanlar arasında böyük bir fəsada gətirib çıxardı. Və bir-birinə qarşı düşmənçiliyə, ədavətə, kin-küdurətə və xüsusən burada bir şey də qeyd eləmək istəyirəm. Bəzən olur ki, görürsən ki, bəziləri bu xeyir şeylərdən məsələn istifadə eləyir. Deyir, o qardaşlar arasında islah eləmək lazımdır, qardaşlıqdır və bidətləri xurafatları, hansı ki müsəlmanlar arasında parçalanmaları, nədir, ixtilafları salır və onlara əlbəttə ki, qeyd eləmək, demək, nədir, dinləndir. Bunlar ayrıdır, bunları anlatmasın. Bəziləri deyir, o hamısı qardaşdır və o hamımız qardaş olar. Yəni, dini məsələlərdə yəni, olmaz, onlar toxunulmazdır, onlar değişilməzdir. Ha vaxt olsa da, vaxtdan, zamandan, məkandan asılı olmayaraq, onlar değişməz olaraq qalır. Və bunlar arasında, müsəlmanlar arasında bununla da ixtilaf yayırlar. Və sonra həmin adamı ifsada uğratırlar, yəni fəsad edirlər. Və bu cürmü də olmaz. Yəni buna da diqqət edəmək. Çoxsu məsələn, danışır qardaşlıqdan və yaxud da məsələn, birlikdən. Amma məqsədi nədir? Məqsədi başqa şeydir. Yəni o daha bidətlərin, xurafatların, öz fikirlərin, siyasətin yaymaq üçün. Yəni, belə şeylər də, yəni, əlbəttə ki, o ona aid deyil. Yəni, o hansı ki, onu bəyan etmək lazımdır və dindəndir. Nə cür ki, Quranda çoxlu ayətlər var, Allah Teala yer üzərində fitnə fəsad törədənlər bəyan etdi. Peyğəmbər sallallahu aleyhi ve sellem bəyan etdi. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında onlar yox idi. Onlar yox idi. Yəni ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bilirsiniz ki, o Allahın rəsulu idi. Onun ətrafında oturanlar da möminlər idi. Ən xeyirli insanlar idi. Allah onlardan razı idi, onlar da Allahdan. Amma Rasulullah sallallahu aleyhi ve sellem danışırdı. Deyir, məsələn, belə şeylər olacaq, filan şeylər, qiyamət günü, onlar haqqında məlumat verir, deyirdi. Hətta yox idi, deyirdi. İndi biz varsa danışırıq, danışmalıyıq onlardan. Amma bunu qarışdırmasınlar. Çoxsu, nə, aman müsəlmanlardır. Deyir, aa, sən nə danışsın, bax görürsün Allah sələ, deyir, qardaşlıq arasında. Bəli, amma bu qardaşlıq ki, gözünüz görürsün, nə fəsadlar törədi, bu qardaş-qardaş öldürdü. Qardaş qardaşa qarşı çıxır. Müsəlman ölkələr bir-birinə düşməndir. Xeyir istəmirlər. Bunlar hamısı o fəsadların, o bidətlərin, o xurafatların nədir, nəticəsindədir. Bunlar haqqında da nədir, danışmaq lazımdır. Və onları yəni, qatmaq olmaz. Bu da yəni, bu incə məsələyə də fikir verin. Və həmçini sahabələrdən İbni Məsud radiyallahu anhümə bilirsiniz ki, böyük sahabələrdəndir. Abdullah İbni Məsud radiyallahu anhümə onun duasından yəni, sonlandıra xutbəmizi Allahumma əllif beynə qulubuna və aslih zətə beyninə və əhdinə subilə salam deyir ki Allahım qəlblərimizi birləşdir və aralarımızı yəni münasibətlərimizi yaxşılaşdır və bizi doğru yola yəni salamat olan bir yola yönə və Allah Teala bizi qəlblərimizi birləşdirsin Allah Teala kəlməmizi birləşdirsin Allah Teala saflarımızı birləşdirsin və bizi xeyr üzərində eləsin. Allah Teala bütün müsəlmanlara kömək olsun. Yer üzərində Allah Teala İslamı və müsəlmanları izzətləndirsin və düşmənləri məhv eləsin. Allah Teala bizə xeyir qapıları açsın. Allah Teala ölkəmizi qorusun, ölkə başçımızı qorusun. Allah Teala ordumuzu qorusun, daha da izzətli eləsin. Düşmənlərimizi məhv eləsin. Allah Teala şəhidlərimizə rəhmət eləsin.
xəstə qazilərimizə, yaralı qazilərimizə tez kamil, şamil şəfa versin. Allah Teala tüm müsəlmanları qorusun və kömək olsun. Allah Teala bizə halal, rahat, ruzu versin. Bol, bərəkətli ruzu versin. Bizi bəlalardan qorusun, xəstəliklərdən qorusun. Allah Teala qəbləmizi birləşdirsin. Allah Teala qohum əqrəbəmizə, cəmaatımıza hidayət versin, doğru yola yönətsin. O qədər Allah razı olsun. İnnallaha yəmuru bil adli vəl ihsani və itai bil qurba və yənhə anil fəhşai vəl münkari vəl bəği yaidukum ləalləkum tədəkkərun fəzkurullaha yəzkurkum vəd'uhu yəstəcib ləkum vəşkuru alə ni'amihi yəzidkum vələ zikrullahi əkbər vəllahu yə'lamu mə tasnaun.